Salam əziz hamilələrimiz. İkili test haqqında sizinlə başdan ayağa danışmaq istəyirik. Çünki ikili test etdirmək məqamına gələndə qərarı sizə buraxırıq və siz bu qərarı verməkdə çətinlik çəkirsiniz. Ən başdan başlayaq. Siz əgər hamilə qalırsınızsa, hamiləlikdə problem yaşama ehtimalınız çoxdur. Yəni bu 9 ay müddətində fərqli problemlər yaşaya bilirsiniz. İkili testdə bu problemlərdən Down sindromu ilə məşğul oluruq. Yəni Down sindromunu araşdırırıq ki, görək sizdə onun riski nə qədərdir. Məsələn, yaşınız 45-dirsə, sizin ikili test etdirməyinizə ehtiyac olmur. Onsuz da bilirik ki, sizdə uşaqda Down sindromu olma ehtimalı onsuz da yüksəkdir. Biz ikili testi tarama olaraq bütün qadınlarda edirik. Yaş artdıqca qadın bilməlidir ki, onun Down sindromu ya da başqa genetik qüsurlu uşaq doğma ehtimalı yüksək olur. Necə ki, şəkər, təzyiq, digər problemlər hamiləliklərin yaş həddi artdıqca artır. Bu da o şəkildədir. Yəni uşağınızın genetik problemi olma ehtimalı nə qədər yaşınız azdırsa, o qədər az olmuş olur. İkili testi niyə edirik? İkili testdəki məqsədimiz sizi riskli qrupdan ayırmaqdır. Biz bütün hamilələrə ikili testi edirik. İkili testdə riski yüksək çıxan hamilələri, yəni 1/250 bizim sərhədimizdir. 1/250-dən 250-dən daha aşağı çıxanlar, məsələn 1/100, 1/50, 1/2, yəni nə olursa, onları tapmaq və onlara əlavə müayinə üsullarını deməkdir. İkili test uşaq üçün və ana üçün heç bir zərəri olmayan testdir. Biz 11-14 həftə ərzində, yəni bu müddətdə adətən də 12-ci, 13-cü həftələrdə edirik. Sizə ultrasəs müayinəsi edirik, detallı baxırıq, uşaqdakı problemləri araşdırırıq. Bu bizim öz standart etməli olduğumuz məcburi müayinədir. İkili test isə həmən günü bizim baxdığımız ultrasəs müayinəsi göstəriciləri, sizin çəkiniz, yaşınız, bir də sizdən alınan qan analizi nəticəsinə görə bir risk hesablanır. Siz yüksək riskli qrupdasınız, yoxsa aşağı riskli qrupdasınız? Bu raporlar çox vaxtı türkcə olur. Orada düşük riski yazılır. Məsələn, xanımlarımız ondan narahat olurlar. Düşük risk türkcə, yəni aşağı risk deməkdir. Yəni riskinizin daha az olduğunu göstərən bir prosesdir. İndi burada bir rapora baxaq. Məsələn, bu rapor bir ikili test raporudur. Bu xanımda yaş riski 1/409. Əsas bizim baxdığımız kombinə trizomi 21 riskidir. 1/467-dir. Cut-off dəyərimiz isə 1/250-dir. 250-nin aşağısında olduğunuz müddətcə sizdəki risk aşağı hesab olunur. Sizə əlavə bir analizə, müayinəyə ehtiyac olmur. Yox, amma 1/100 olsa, 1/50 olsa, 10 olsa, nə olursa olsun, onda sizin üçün əlavə analizlərə ehtiyac olur. Əlavə olaraq 21-ci xromosom Down sindromudur. Əlavə olaraq amma trizomi 13 və 18 dediyimiz digər xromosom xəstəliklərinə baxılır. Yəni ümumilikdə ikili testdə 3 xromosom üçün risk hesablanır. Bu risklər yüksək olaraq, yəni aşağı risk olaraq gəlib analiz cavab olar. Yəni bu xanımda normal hesab etmək olur. Biz ikili testdə əsas bizim üçün dərd olan, bizim Down sindromu ehtimalını artıran bir burun sümüyünün olmamasıdır. Buradakı uşaqlar burun sümüyü budur, burun sümüyünün olmamasıdır. Onu biraz da yaxınlaşdırsaq, burun sümüyünün görərik. Bu xanımların müayinə vaxtı özləri də gördükləri bir şeydir. Burun sümüyü budur. Bunu mütləq görməliyik. Olmadığı zaman bu şəkildə olur. Down sindromu ehtimalı artmış olur və bu, məsələn, belə bir problem olarsa, burun sümüyü görünməzsə, onda onsa ikili testə ehtiyac olmur. Siz onsa 45 yaşlı qadın necə riskli qrupdadırsa, siz də o riskli qrupda olursunuz. Bir də baxdığımız ənsə qalınlığıdır uşaqda. Baxabilirsək. Elə bu şəkil üzərindən göstərək. Ənsə qalınlığı burada da var. Ənsə qalınlığı da budur. Əgər bu hissə qalın olarsa, yəni artmış olarsa, bu da uşaqda Down sindromu ehtimalının artdığını göstərir. O zaman isə daha detallı, daha invaziv olan, daha bahalı və daha necə deyim, sizin üçün, uşaq üçün zərərli ola biləcək, yəni riskli ola biləcək testlər edirik. Daha bahalı dediyimiz NIPT testidir. O da ikili test kimi risk hesablayır. Sizdən anadan qan götürülür və risk hesablanır. İkili testə nisbətən onun maliyyəti daha çox olur.
ikili testdə problem olan ya da çox narahat ya da belə deyək, maddi problemi olmayan xanımlara NIPT testi etdirə bilirik. Əsas amma diaqnostik üsulumuz amniosentezdir. Amniosentez zamanı biz uşağın ətrafında olan, yəni dölyanı mayedən analiz götürürük, maye götürülür və bu maye götürüldükdən sonra orada uşağın xromosomlarına baxılır və sizə dəqiq deyilir ki, sizdə Down sindromu varmı, yoxmu uşaqda. İkili testin təxmini olaraq doğruluğu 70-80% olur. NIPT testində bunun ortalama olaraq 90% civarında deyə bilirik. Amniosentez amma təxmin olaraq 98-99% ehtimalla sizdəki uşaqda Down sindromu olub-olmadığını deyəndir. Bir də xanımlarda bir sual verirlər ki, ay doktor, biz bu ikili testi elədik, tutaq ki, riskli gəldi, nə olacaq? Uşaqda Down sindromu çıxdı, nə olacaq? Məqsəd bu testlərdə saydıqlarımda Down sindromu olarsa hamiləliyi sonlandırmaqdır. Əgər siz Down sindromu olsa da mən onsuz bu uşağı doğacam deyirsinizsə, sizin bu testləri etdirmənizin bir mənası olmur. Çünki Down sindromu olduğunu bilsəz belə edəcəyiniz bir şey olmayacağına görə sizdə bu mənasız bir şey olur. Yəni, amma bu testlərin yaradılma məqsədi Down sindromlu uşaqların doğulmasının qarşısını almaq üçündür.